Deməli bir şey xahiş edəcək səndən. Digər mikrofonu da götür. Hansı ki səsi daha çox gəlir. Bir nəfər Waze işlə də bilmir. Amma üzü Xəzərə gəlir. Biz indi İndi sən biləcəksən hardan gəlir. Biz həmin görüntünü ekrana gətiririk və sən onu burada canlı-canlı yönləndirəcəksən. Canlı! Məhz oradakı tembirlə, oradakı səslə, aha, radarına kimi deyirsən, qarşıda radar var. Nə bilim, necə? Ay, nə gözəldir. A, bundan pis çıxır, onda o biri mikrofonu götürək. Hə, oldum, aha. Buyurun, diqqətlə qulaq asın, canlı bizim Waze. Başladıq. Sağa dönün. Sağa dönün. Düz gedin. Ya, düz gedin. 200 metr sonra sola dönün. Qarşıda tıxac var. Sola dönün. Baba, baba. Sola da dönür. Əməli başda sola da dönür. Bax elə. Aha. Qarşıda polis var. Mən gündəlik işlətdiyim yol. Aha. Aha. 50 metr sonra sağa dönün. Aha. Sağa dönün. Sağa dönün. Dəqiqə, bir dəfə demirlər axı. 100 metr sonra sola dönün. Ay, Tural. Aha. Qarşıda polis var. Polis gedir. 200 metr sonra sağa dönün. Filarmoniyanda keçirik. Aha. Ən sevdiyim yerdə. Hər gün buradan keçirəm. Çox sevdiyim. Sağa dönün. Aha. Ay, bravo sənə. Sağa dönün. Özə Tural orada bir neçə dəfə deyirlər. Sağa dönün. O... Bir də deyir. Sağa dönün. Dön də. Dön də. Dön də.